her bir prezidentin very similar to each other, birbirine benzer faaliyeti var. Especially in the countries like, çünkü hususuyla da Azerbaycan gibi ülkede insan 24 saat işlemelidir ve istenilen habere, yaxşı veya pis habere hazır olmalıdır. Eyni zamanda fəaliyyətin maştabı, miqyası o qədər böyükdür ki, bəzən bir də görürsünüz ki, müəyyən cəmiyyətin nəbzini hiss etməmək olur. Çünki cəmiyyət nəbzini hər zaman hiss etmək lazımdır. Mən ölkədə səyahət edirəm, insanlarla görüşürəm və təbii ki, biz sosial mediyadan istifadə edirəm. Mənim diqqətimdən müəyyən məsələlər yayına bilər. Həm sosial mediyaya, həm ənənəvi kivlə mənə kömək edir ki, mən məsələlərdən xəbərdar olum və dərhal ona reaksiya verim. Bir çox hallarda sizə deyə bilərəm ki, müəyyən dövlət məmurlarının reaksiyası verilir. Hətta bir ağacın belə kəsilməsi, mən onu mediyadan bilmişəm və o məmurlarda da intizam yaradır. Çünki mən ölkəni gəzirəm, ölkədə səyahət edirəm və mən bunu maşınla edirəm. Buna səbəb isə mən maşınla hərəkət edəndə daha çox görürəm. Nəinki helikopter və ya təyyarə ilə səyahət edəndə və yerlərdə olan məmurlar bilirlər ki, gələn dəfə gələndə mən bunu yoxlayacağım və buna nəzarət edəcəm. Ona görə də mənim gələcək fəaliyyətimdə də əlbəttə ki mən mediyadan istifadə edəcəm. Mən əlbəttə ki istədiyim qədər fəal deyiləm, çünki məşğulam, ancaq müəyyən narahatlıq doğuran, cəmiyyətdə narahatlıq doğuran məsələlərə gəldikdə mən dərhal təmasdayam. Mənim ailəm də mənlə təmasdadır.